Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə hemoqlobini aşağı olan insanlar üçün tərəvəzli ət yeməyi hazırlayırıq. Burada qırmızı ətdən istifadə edirik mütləq. Qanınızın aşağı düşməsi də ancaq o toyğun döş ətini yeməyinizdəndir. Kök mütləq olmalıdır, qabaq, bir diş sarımsaq, bir soğan və bir neçə pomidor qoyuruq bura. İndi əti barmaq yoğunluğunda hesab edin ki, belə kəsə bilərsiniz və ya daha nazik kəsə bilərsiniz, çox gözəl olar. Və əvvəlcədən qızdırılmış qaynar tavanın içinə həmin əti atırıq. Yağsız, susuz, heç bir şeysiz və bunu bir balaca burada qovururuq. O üz, bu üz rəngini dəyişən kimi ət başlayır biraz suyunu bıraxmağa. Yadınızda saxlayın, yağ əlavə eləmirik, duz qatmırıq, heç bir şey qatmırıq. İndi bu biraz suyunu bıraxandan sonra bunun üzərinə qara istiot əlavə edəcəyik. Bu həm ətin tez pişməsini saxlayır, həm də qara istiotunda qana, yəni ki, qan gətirmə qabiliyyəti var. İndi qapağı örtürük və qoyuruq qalsın, ətimiz pörtdənsin. Bu arada mütləq qazınızın və ya pilətənizin atəşini azaldın. Tərəvəzlərimizdən indi bir qazan götürəcəyik və onun içərisinə kontrol əti tez-tez kontrol eləmək yadınızdan çıxmasın. Çünki tava hələ istidir, soyumadığı üçün birdən-birə o suyunu tez çəkə bilər və ətiniz quruyar. Qurumasın deyənə su əlavə edirsiniz, yarım stəkan hər dəfə. Qazana bir xörək qaşığından az yağ əlavə edin. Zeytun yağı olsa daha yaxşı olar. Üzərinə soğanı, sarımsağı qoyub, elə bil ki, belə bir balaca qarışdırırıq. Daha sonra üzərinə kökə əlavə edirik. Kök biraz gec pişdiyi üçün qapağı örtün, qalsın bir 5 dəqiqə, elə bil ki, bir yerdə buxarlansın, buxar çıxsın, bıraxsın suyunu. Üstünə daha sonra qabaqları əlavə edin, duz vurun, istiot vurun, qapağı örtün 5 dəqiqə, 10 dəqiqə arası, bu qalsın özü üçün orada dəmlənsin. Ətin üzərinə isə sarı kök və duz tökürük artıq ətimiz yumuşalandan sonra. Çəngəllə götürün, baxın, əgər yumuşaqdırsa, artıq onun sarı kökünü və duzunu əlavə edə bilərsiniz. İndi mən çəngəllə bir də baxıram, artıq ətim hazırdır. Həm duzu, həm sarı kökü, həm istiyotu yerindədir. Çəkib qoyuram qırağa. Tava hələ istidir. O orada qalıb, yavaş-yavaş soyuyacaq. Tərəvəzlərimiz də hazırdır. Boşqaba çəkirik və nuş olsun deyirik. Yadınızdan çıxmasın ki, daimi toyuq əti yeyirsiniz, ən çox da toyuğun döş ətini yeyirsinizsə, sizin hemoqlobininiz onsuz da aşağı düşəcək. Ona görə qırmızı ətdən istifadə eləmək yadınızdan çıxmasın. Əgər özünüzü sevirsinizsə, heç olmasa bir azacıq. Və gördüyünüz ətlərimiz belə kebab kimi oldu hesab edin. Amma kebabdan çox-çox yumuşaqdır və faydalıdır. Tərəvəzlərdən isə kök sizin qanınızı artırır. Baxın belə, videodan xoşunuz gəldisə paylaşın. Daha doğrusu paylaşmağınızı istəyirəm. Və like edin, rəylərinizi yazın, abunə olmayanlar abunə olsun. Sizə can sağlığı arzu edirəm. Özünüzü qoruyun, bu istihavalarda biraz çox su için. Xudafiz, görüşənə qədər.